Az əvvəl anonsunu verdiyimiz bazarlarla bağlı xəbər təqdim edirik. 2 metr ara məsafəsi yoxdur. Üstəlik tibbi maska və əlcəkdən istifadə etməyən satıcılar qida məhsulları ilə birbaşa təmasdadır. Burada riskin hansı səviyyədə olmasını sözlə ifadə etmək çətindir. Əməkdaşlarımızın çəkdiyi görüntülərdən hər şey sizə tam aydın olacaq. Sosial məsafə qorunmur, üstəlik tibbi maska və əlcəkdən istifadə edilmir. Deyilən qayda pozuntularını bu dəfə 8-ci kilometr və Sabunçu, Suraxanıda dəmir yol ətrafında yerləşən bazarda müşahidə etdik. Qida məhsulları ilə birbaşa təmasda olan satıcılar isə müxtəlif bəhanələrlə vəziyyətdən çıxmağa çalışdılar. Kənardan sizi müşahidə edirik. Siz indi taxtınız, bax. Kənardaydım, indi gəldim. Telefondan danışırdım. Yani ona göre istifadə edemem. Təmasdasınız qida məhsulu ilə, amma ki sizin tibbi əlcəkləriniz yox. Əlcəyim oradadır, indi cırıldı, gedim təzik çıxardım. Məqsədimiz sadəcə olaraq insanları marifləndirməkdir. Bildim oğlum, özüm qorxuya düşmüşəm. Normalda 2 metr ara məsafəsi olmalıdır, amma bu bazarda hərəkət edərkən insanlar arasında heç məsafə santimetrlə belə ölçülmək mümkün deyil. Ona görə də karantin rejiminin qaydalarının pozulması burada açıq aydın şəkildə özünü bir üzə verir və yoluxma riski hər an bu ərazidə baş verə bilər. Maraqlıdır ki, vəziyyətə nəzarət etmək əvəzinə bazar nümayəndələri vəziyyətdən çıxış yolu kimi qayda pozanlara qarşı cərimə tədbiq edilməsini lazım bilirlər. Biz fikirləşirik ki, bu cərimə olmazsa bunun qarşısını ala bilmərik. Yəni 99% taxır, o 1%-i də yəqin ki, cəzalanmalıdır. Yeri gəlmişkən, metodiki göstərişlərə əsasən ictimai yaşam müəssisələrində qida məhsulları ilə təmas zamanı saçları qapalı saxlayan başörtükləri, tibbi maska və əlcəklərdən istifadə edilməlidir. Əhməd Məmmədov, Rahil Bətulzadə, ATV Xəbər.